Söz verilir Azgranata Cəmiyyətinin direktoru Rövşən Fərhadova. Hörmətli Cənab Prezident, hörmətli müşavirə iştirakçıları. Sizin rəhbərliyiniz ilə ölkədə yaradılmış siyasi sabitliklə yanaşı, iqtisadiyyatın şaxələndirilməsi, biznes və investisiya mühitinin davamlı olaraq yaxşılaşdırılması, sahibkarlığın inkişafı, eləcə də mövcud çağırışların tələblərinə uyğun çevik iqtisadi islahat tədbirləri sayəsində ölkə iqtisadiyyatı öz dayanıqlığını möhkəmləndirir. Ölkənin sosial-iqtisadi inkişafı məqsədi ilə qeyri-neft sektorunun inkişafı naminə yürütdüyünüz siyasət hər zaman başlıca istiqamət olub. Əldə olunan bütün nailiyyətlər sizin fədakar əməyinizin apardığınız uğurlu siyasətin nəticəsidir. Şirkətimiz artıq bir neçə ildir ki, fəaliyyətini daxili və xarici bazarlarda uğurla davam etdirir. Müəssisəmizin 500-ə qədər ixtisaslaşmış daimi işçi heyəti vardır və eyni zamanda mövsüm ərzində əlavə olaraq 300-dən artıq mövsümü işçilər işə cəlb olunur. Zamanında peşəkarlıq ilə təsis edilmiş müəssisəmizin məhsulları ölkə daxili və xarici müştərilərimizin tərcih edilən brendinə çevrilmişdir. Fəaliyyətə başladığımız ilk günlərdən etibarən hər zaman gələcəyi düşündüyümüz üçün bazarın mövcud və yaxın gələcəkdəki tələblərinin nələr olacağını fikirləşmişik. Müəssisəmizin abadanlıq və texnologiyalarının müasir tələblərə cavab verməsi üçün daima yenilənməsinə investisiyalar qoyulmuşdur. Məhsul çeşidliliyini artırmaqla imkanlarımızdan maksimum istifadə etmişik ki, bazarda daha çox adla məhsulla rəqabət apararaq əldə edən gəlirlərimizi artıra biləcək. İstehsalatda keyfiyyətli məhsul əldə etmək üçün imkanlar daxilində bütün istehsal prosesləri istehsalçının nəzarəti altında olmalıdır. Məhz bu səbəbdəndir ki, yüksək keyfiyyətli xam mal ehtiyacımızı qarşılamaq üçün Axsu rayonunda 350 hektar nar və Şamaxı rayonunda 4 hektara yaxın üzüm bağlarımız vardır. Bağlarımızda texnologiyanın son nailiyyətlərindən istifadə edərək ağaclara çox yüksək agrotexniki qulluq edilir. Nar bağlarımıza Almaniyanın Lacon firması tərəfindən biosertifikat verilmişdir. Dünyanın bir çox ölkəsində orqanik məhsullara olan tələbat gündən günə artır və biz ixraz imkanlarımız genişlənir. Meyvələrimizin bir qismi ölkə daxili və xarici bazarlarda satışa göndərilir. Digər bir qismi isə müəssisəmizdə xam mal kimi istifadə olunur. Müəssisəmizdə İsveç, İtaliya, Almaniya, Fransa, Bolqaristan, Türkiyə istehsalı olan abadanlıqlar sayəsində müasir standartlara cavab verən məhsullar istehsal edirik. Fəaliyyətimizi bir neçə istiqamətdə qurmuşuq və bu istiqamətlərdə birindiləşməyə xüsusi diqqət yetirdik. Misal üçün, meyvə şirələri sahəsində furunba, vitamin, plasmor, spirtli içkilər sahəsində isə rübai, kəhrəba, sərkərdə, beyli, volk, white water brendləri mövcuddur. Daxili bazarda əldə etdiyimiz nailiyyətlər artıq bizlərdə özünə inam hissi yaratmışdır. Bunun nəticəsidir ki, keyfiyyətli və rəqabət qabiliyyətli məhsullarımızı ixrac edərək ixracın şaxələndirilməsi siyasətinə biz də öz təhvəmizi vermək istəyirik. Əminəm ki, Azərbaycanda istehsal olunmuş məhsullar dünyanın bir çox yerlərində süfrələrin sevilən dadı olacaqdır. Made in Azərbaycan brendi ilə satdığımız məhsullarımızı tərcih edən xarici müştərilər ölkəmizi daha da yaxından tanımaq üçün internetdə Azərbaycan yazıb axtarış edəcəklərdir. Artıq bir neçə ildir ki, ixracımız artan tendensiya ilə davam edir. Eyni zamanda dövlətimizin apardığı islahatlar nəticəsində iş adamlarına yaratdığı imkanlardan faydalanaraq İqtisadiyyat Nazirliyindən investisiya təşviq sənədi alaraq zavodumuzun şərabçılıq hissəsini daha da genişləndirmək üçün yeni avadanlıqlar sifariş vermişik. Yeni müştərilər əldə etmək və mövcud müştərilərimizin istəklərini təmin etmək üçün imkanlarımızdan tam istifadə edirik. İqtisadiyyat Nazirliyinin təşkilatçılığı ilə təşkil edilən ixraz missiyaları, biznes forumlar və sərgilər bizə daha geniş müştəri bazarlarına çıxmağa kömək edir. Bu səfərlərdə biz rahatlıqla xarici müştərilərlə əlaqə saxlayıb onların istəklərini öyrəndik. Xarici bazarlardakı rəqiblərimizi tanıyırıq ki, onlarla rəqabət apara bilək. Möhtərəm Cənab Prezident, Rusiya, Amerika Birləşmiş Ştatları, Kanada, Almaniya, Fransa, Hollandiya, Belçika, Polşa, Çexiya, Avstriya, Macaristan, Ukrayna, Belarus, Birləşmiş Ərəb Əmirlikləri, Malaziya, Yaponiya, Çin, Bəhreyn, İsrail, Avstraliya kimi ölkələrdə Made in Azərbaycan adı ilə satılan məhsulumuzun hesabına ölkəmizə valyutanın gətirilməsi işində az da olsa əməyimizin olması bizləri ayrıca fərəhləndirir. Biraz öncə vurguladığım kimi, ölkədə həyata keçirilən iqtisadi siyasətə kiçik də olsa töhfəmizi verməyə çalışırıq. Artıq onlarla müştərimiz ölkəmizi və firmamızı daha da yaxından tanımaq üçün Respublikamıza səyahətlər etmişlər. Səfərlərinin bir günü müəssisəmizə ayırsalar da, digər günlərdə ölkəmizin zənginlikləri və
ve konakperverliğimizle tanış olurlar. Cenab-ı Prezident, apardığınız uğurlu ve məqsəd yönlü iqtisadi siyaset ülkemizin ixrac kabiliyetini ve çevikliliğini artırmıştır. İxrac senedleşmelerinde aparılan islahatlar neticesinde ixrac için daha kısa zaman talep olunur ki, neticede ixrac xərclərimiz azalır. İnanırıq ki, birbaşa sizin dikkat ve kayığınız neticesinde biz sahibkarlar bundan sonra da daha rahat ve problemsiz işleyeceğiz. Xarici bazarlarda yeni müşteriler kazanarak ixrac imkanlarımızı artıracağız. Bize gösterdiğiniz kayığı ve dikkate göre size değerli minnettarlığımızı bildiririz. Sağ olun.